44 günlük vətən müharibəsində Türkiyənin Azərbaycana verdiyi əvəzsiz dəstək hamımızı qürurlandırmış, köksümüzü qabartmışdı. Könül istərdi ki, Qarabağda infrastruktur layihələrinin icrasına cəlb olunmuş qardaş ölkə şirkətləri işçilərə münasibətdə və əmək qanunvericiliyinə riayət etməkdə də nümunə olsunlar. Çox təəssüf ki, son vaxtlar Kalyon İnşaat Adi Ortaklığı Ticari İşlətməsi Şirkətinin Azərbaycan Respublikasındakı filialındakı haqsızlıqlarla bağlı mənə müxtəlif vasitələrlə e-mail, telefon, Facebook xeyli müraciət daxil olub. İşçilər onların arasında qazilərimiz də var. Əmək qanunvericiliyini kobud şəkildə pozan şirkətdən kütləvi şəkildə və fərdi qaydada dövlət Əmək müfəttişliyi xidmətinə və məhkəməyə müraciət etsələr də hələ ki ortada real nəticə yoxdur. Hər iki qurum narazılıqları araşdırmaq və ədalətli qərar qəbul etmək əvəzinə baş verənləri ört-basdır etmək, cəmiyyətdən gizli saxlamaq yolunu tutub. İşçilərin Kalyon şirkətindən olan narazılıqlarını ümumiləşdirərək təqdim edir və bu biabırsızlıqlara son qoymaq üçün müvafiq dövlət qurumlarından təcili tədbirlər görməyi tələb edirəm. Bəzi işçilər əmək müqaviləsiz işlədilir. Bəzi işçilərin həftəlik iş vaxtı norması qanunvericiliklə müəyyən olunmuş normadan artıq müəyyən olunur. İşçilər hər iş günü iş vaxtından artıq işlədilir və buna görə onlara əlavə ödəniş edilmir. Azərbaycanlı işçilər türkiyəli işçilərdən bir neçə dəfə aşağı əmək haqqı alırlar. Azərbaycanlı işçilərin maaşı adətən 800-900 manat arası müəyyənləşdirilir, türkiyəli işçilər isə 5000-6000 manat arası əmək haqqı alırlar. Yüksək əmək haqqı rəhbərlikdə çalışanlara və ağır texnika işlədənlərə verilir ki, onların arasında azərbaycanlılar demək olar ki, yoxdur. Ağır texnika ilə işləməyi bacaran azərbaycanlıları bu işə qəbul etmirlər. Bu artıq işçilər arasında ayrı seçilik edilməsidir. İşçilərin əmək haqqları gecikdirilir. Nahar fasiləsində işçilərə verilən yeməklər çox keyfiyyətsizdir. Bəzi məlumatlara görə yeməklərin təchizatı Azalın nəzarətində olan catering şirkəti tərəfindən həyata keçirilir. İşçilərin gecələdikləri və istirahat etdikləri yerlər, kamplar ən adi normalara cavab vermir. İş yerlərinin sağlam sanitariya gigiyena şəraiti təmin olunmur. Sonda onu da qeyd edim ki, Azərbaycanlı işçilərə münasibətdə əmək qanunvericiliyinin pozulması halları Kalyonun icra etdiyi Horadiz Ağbənd yollarının tikintisi zamanı baş verir və hazırda da davam edir. Qubad İbadoğlu. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.